Azərışığı Qarabağda layihəsi çərçivəsində Ağdam rayonunun Əfətli kənd ərazi nümayəndəliyinə daxil olan 8 kənddə yenidən qurma işlərinə start verilib. Azərışığı Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin məlumatına görə, müharibənin gedişində ermənlərin attdığı çoxsaylı mermilər bir çox yerdə xətf və dayaqlara yararsız hala salıb. Bizim Əfətli kəndində köyünə dayaqlar yerinə dayaqlarla əvəz olunur. Oyğun kablo vaxt xətlərimiz təzələninir, yeni transformatorlar qoyulur. İlkin mərhələdə üç kənddə elektrik xətləri, dayaqlar, transformator məntəqələri və sayğaclar tamamilə yenilənir. Bizim Əfətti kəndi cəfə bölgəsində yerləşir. Lakin buna baxmayaraq dövlətimiz tərəfindən daima bizim sosial problemlərin həll olunması üçün bütün lazım olan tədbirlər görülübdür. 44 günlük müharibə dövründə də bizim əraziyə düşmən tərəfindən atılmayan mermilər qalmadı. Top mermiləri, qrad mermiləri hər cür texnikalardan istifadə edib silahlardan bizi atəşətdirdilər. Xətlərimiz qırılırdı. 1200 ədəd əbonentin yaşadığı Hacı Məmmədli, Məmməd Bağırlı və Əfətli kəndlərində işlərin yekunlaşması 1 ay nazərdə tutulub. Əfətli kəndində 18 ədəd yentransmator quraşdırılmışdı. Artıq transformatorların hamısının 6 hissəsi hərölüb. Transmatorlar tam hazır vəziyyətdədir. 12 kilovoltluq nöldür çovut xətlərində isə yenə qurmuşları hal-hazırda görülür. Belə ki, Vətən müharibəsi zamanı Əfəddə kəndinə təxminən 1000-dən artıq top mermisi, qıra bat mermisi düşmüş ki, bunlar da kəndin 12 qoludur nə olur ki, oldu xəttlərini tamamilə yararsız vəziyyətə salmışdır. Ona da qeyd edək ki, Prezident İlham Əliyevin fərmanınə uyğun olaraq işğaldan azad olunan Cəbrayıl, Şuşa, Laçın, Qubadlı, Zəngilan, Ağdam rayonu ərazisində yerləşən xüsusi dövlət əhəmiyyətli binalar elektrik enerjisi ilə təmin edilib. Suqovuşan qəsəbəsinə isə Tərtərdən yeni 35 kilovattlıq xəttin çəkilməsi davam etdirilir.